Salam hörmətli izləyicilər, hər vaxtınız xeyir olsun. Bugün sizə Xırdalan şəhərin gənc şəhərciyi olan binadan 11 mərtəbənin 8-ci mərtəbəsində pirəkəni genişdir, görürsünüz, lifti də var. Hörmətli izləyicilər, mənzilimiz gözəl bir kvadratdır. Yəni, hamı belə bir kvadrat axtarır, bilirəm, müştərilər axtarır. Daxil olaq evimizə 40 kvadrat, 2 otağa düzəlmə bir evdir, hörmətli izləyicilər. Görürsünüzmü, bax, orası sanuzeldir. Bura yataq otağıdır, bura qonaq otağıdır, bura da mətbəxidir. Tam aydınlığını çəkib sizə təqdim edəcəm. Üzürsən, mətbəxin işığı yanmır. Baxın, görürsünüzmü, mətbəxidir. Mətbəx mebeli yığılıb. 40 kvadrat, gözəl kvadratdır. Hörmətli izləyicilər, balaca xudmani evdir. Əşyalı satılır evimiz. Xaldeniki, paltaryonu, hamısı qalır. Əşyalı satılır. Bura sanuzeldir. Görürsünüzmü, sanuzelin kvadratı normaldır. Yəni rahatçılıqla, yəni görürsünüzmü, rahat, yəni 2 nəfər sanuzelə girə bilər. Yəni bir nəfər adam badiyə girirəm, dönə bilmirəm. 2 nəfər polnu girə bilir sanuzelə. Baxın, geniş, burada dəhliz kimidir, burada kaldeni ilə paltaryan qoyublar. Soyuducu ilə paltaryan. Bura yataq otağıdır, gördüyünüz kimi, hörmətli izləyicilər. Yataq otağımız, pəncərəsi, geniş kvadratda pəncərəsi var. Qaz şotçikimiz var, evimizin kombisi var. Yataq otağında aid olan əşyalar qalacaq gördüyünüz kimi. Döşəməsi laminat. Çox gözəl təmir olunub zövqlə. Keçəyin evimizin qonaq otağına.